Herkəsə salam. Bugünkü dərsimiz indiki sadə zaman haqqında olacaqdır. İndiki sadə zamanda həm ismi xəbərli cümlələrdən, həm feili xəbərli cümlələrdən danışacağıq. İsmi xəbərli cümlələr hansı cümlələrə deyilir? Xəbəri feildən başqa bütün nikçələrlə ifadə olunan cümlələrə ismi xəbərli cümlələr deyilir. Yəni feildən başqa deyildikdə isim, sifət, say, əvəzi, zərf nəzərdə tutulur. İndiki sadə zamanda ismi xəbərli cümlələr Tübinin am, is, are formaları ilə düzəlir. Burada baxırıq cümlələrimizə. I am a student. Mən tələbəyəm. Burada bizim xəbərimiz isimlə ifadə olunmuşdur. I am beautiful. Mən gözələm. Burada bizim xəbərimiz sifətlə ifadə olunmuşdur. I am in the fifth grade. Mən 5-ci sinifdəyim. Burada bizim xəbərimiz sıra sayı ilə ifadə olunmuşdur. This is me. Bu mənəm. Burada bizim xəbərimiz əvəzliyi ilə ifadə olunmuşdur. I am here cümləsində isə bizim xəbərimiz mən buradayım. Burada isə bizim xəbərimiz zərf ilə ifadə olunmuşdur. To be-nin formaları, yəni am, is, are, indiki sadə zamanda şəxsə görə necə dəyişir? Baxırıq, aşağıdakı formada dəyişir. Təkdə, I am, mənəm, you are, sənsən, he is, she is, it is, odur. Cəmdə, we are, bizik, you are, sizsiniz, they are, onlardırlar. Burada fikir veririk ki, To be şəxsə görə dəyişdikdə, yəni to be-nin formaları şəxsə görə dəyişdikdə birinci şəxsin təkində am, üçüncü şəxsin təkində is forması istifadə olunub, qalan şəxslərdə isə to be-nin are formasından istifadə olunmuşdur. Və eyni ilə də üçüncü şəxsin təkində to be-nin is forması və tək isimlərlə də to be-nin is forması istifadə olunur. Cəm isimlərlə to be-nin are forması istifadə olunur. To be-nin am forması isə yadımızda saxlayaq ki, yalnız şəxs əvəzliklərdən I, yəni birinci şəxsin təki ilə istifadə olunur. Qalan heç bir halda biz to be-nin am formasını istifadə etmirik. Yəni tək isimlərlə to be-nin is forması, cəm isimlərlə isə to be-nin are forması istifadə olunacaqdır. İndiki sadə zamanda ismi xəbərli cümlələrin sual formasını necə düzəldirik? Yadımızda saxlayaq ki, sual formasında to be-nin formaları, yəni am, is, are cümlənin əvvəlinə, mübtədanın önünə keçməlidir. I am a student. Baxırıq cümləmizə. I am a student. Mən tələbəyəm. To be-nin forması sual formasında keçmişdir cümlənin əvvəlinə, yəni mübtədanın önünə. You are a teacher. Sən müəlliməsən. Burada yenə baxırıq to be-nin forması keçmişdir cümlənin əvvəlinə, yəni mübtədanın önünə. İnkar formasında isə yadımızda saxlayaq ki, to be-nin formalarından, yəni am, is, are-dan sonra not inkarlıq səciyi artırmaqla düzəlir. I am a student. Mən tələbəyəm. Bunu inkar formasına salmaq üçün bu cümləni to be-nin formalarından sonra baxırıq. Not inkarlıq səciyi istifadə olunmuşdur. I am a student. Mən tələbəyəm. I am not a student. Mən tələbə deyiləm. You are a teacher. You are not a teacher. Sən müəlliməsən. You are not a teacher. Sən müəllimə deyilsən. To be-nin formalarından sonra not inkarlıq səciyi istifadə olunmuşdur. İndi isə baxırıq qısa cavablara. To be-nin forması ilə qısa cavablar necə verilir? Mütləq şəkildə cümlənin əvvəlində təsdiq əgər qısa cavabı veririksə, cümlənin əvvəlində mütləq şəkildə yes istifadə olunmalıdır və yes-dən sonra vergül istifadə edilməlidir. Daha sonra mübtəda, yəni burada bizim şəxs əvəzliklərimiz verilir mübtəda yerində, daha sonra to be-nin formaları istifadə olunmuşdur şəxs əvəzliyinə uyğun olaraq. Yes, I am. Yes, you are. Yes, we are. Yes, they are. Yes, he is. Yes, she is. Yes, it is. İnkar cavablarında isə əgər biz qısa cavabı inkar formasında vermək istəyirsə, mütləq şəkildə cümlənin əvvəlində no istifadə olunmalıdır, yəni xeyir. Yenə yes-də olduğu kimi no-dan da sonra mütləq şəkildə vergül istifadə edilməlidir. Daha sonra mübtəda və to be-nin formaları, daha sonra not inkarlıq səciyi istifadə olunmalıdır. No, I am not. No, you are not. No, we are not. No, they are not. Baxırıq, burada yenə no verilmişdir. No-dan sonra vergül, şəxsi, yəni mübtəda, burada isə bizim mübtədamız şəxsi vəziyyələrlə ifadə olunmuşdur. Şəxsi vəziyyələrlə də uyğun olan to be-nin forması, daha sonra not inkarlıq səciyi istifadə olunmuşdur. Yəni, biz cümlə içərisində qısa cavab verilərkən, no, I am formasını istifadə edə bilməliyik. Mütləq şəkildə no, I am not, yəni sonda not inkarlıq səciyi verilməlidir. Yadımızda saxlayaq ki, are notun qısa forması aren't, is notun isə qısa forması isn't-dır. Am notun qısa forması amn't kimi verilə bilməz.
ismi xəbərli cümlələr haqqında bu qədər. İndi isə keçirik feili xəbərli cümlələrimizə. İndi isə feili xəbərli cümlələr haqqında danışırıq. Əvvəldə qeyd elədik ki, ismi xəbərli cümlələrin xəbəri isim, sifət, say, əvəzlik, zərf ilə ifadə olunur. Yəni, feildən başqa bütün nikçələrə ifadə olunur. Yadımızda saxlayaq ki, feili xəbərli cümlələrin xəbəri isə yalnız feillə ifadə olunmalıdır. Bəs feili xəbərli cümlələr necə düzəlir? Feili xəbərli cümlələr feildən to məstəsəcəyini atmaqla düzəlir. Məsələn, burada baxırıq, əgər to sing oxumaq deməkdirsə, yəni mahnı oxumaq deməkdirsə, I sing, yəni to məstər istəcəyi atlı və cümlə düzəlir. I sing, mən mahnı oxuyuram. To listen, dinləmək, qulaq asmaqdırsa, you listen, sən qulaq asırsan. To məstər istəcəyi atılır. To dance, rəqs etməkdirsə, we dance, biz rəqs edirik. Yenidən to məstər istəcəyi atılır. To jump, hoppanmaq deməkdirsə, they jump, onlar hoppanırlar. Yəni, feildən to məstər istəcəyi atmaqla cümləmiz əmələ gəlir. Yadımızda saxlayaq ki, ismi xəbərli cümlələr tubinin formaları ilə düzəlirsə, feili xəbərli cümlələrdə tubinin formaları ilə əsas feil yan-yana istifadə oluna bilməz. Burada cümlə düzələrkən şəxs əvəzliyindən istifadə edirsə şəxs əvəzlikləri və yaxud da isim, mübtəda rolunda verilmiş isim, daha sonra birbaşa feilin özü verilməlidir. Burada şəxs əvəzliyindən feillərlə istifadə edilsə, yadımıza saxlayaq ki, şəxs əvəzliklərindən I, mən, you, sən, we, biz, they, onlar üzərinə gəlsin birbaşa feilin özü olmalıdır. Əvvəldə də qeyd elədim ki, feili xəbəri cümlələrdə istər isim, mübtəda vəzifəsində çıxış eləmiş isim və yaxud da şəxs əvəzlik daha sonra birbaşa feilin özü istifadə olunmalıdır. I sing, mən mahnı oxuyuram. I listen, mən qulaq asıram. I dance, mən rəqs edirəm. I jump, mən hoppanıram. Burada I şəxsi vəzir yerinə you, we, they də istifadə edə bilərik. Şəxsi vəziklərindən üçüncü şəxsin təki he, she, it və tək isimlər nəzərdə tutulur. Birbaşa feilin özü gəldikdən sonra mütləq şəkildə S və yaxud da ES sonluğu istifadə olmalıdır. Yəni, feilin sonuna S, ES şəkildisi artırılmalıdır. Həm şəxsi vəziklərindən he, she, it ilə, həm də tək isimlərlə, yəni mübtəda vəzifəsində çıxış eləmiş tək isimlərlə feil mütləq şəkildə tək xəbər olmalıdır. Burada baxırıq. Əgər I sing və yaxud da I jump deyirdiksə, biz üçüncü şəxsin təkinə she ilə sings istifadə edirik. Feilin sonu S şəkildisi artırılmışdır. She listens, she dances, she jumps, she sings, o mahnı oxuyur, she listens, o qulaq asır, she dances, o rəqs edir, she jumps, o hoppanır. Baxırıq, üçüncü şəxsin təkində feil S şəkildisi qəbul eləmişdir. Əgər ismi xəbəri cümlədə biz tubinin formalarını cümlənin əvvəlinə keçirdiksə, feili xəbəri cümlədə tubinin formaları istifadə olunmadığı üçün biz feili xəbəri cümlələrdə do, does köməkçi feilindən istifadə edirik. Üçüncü şəxsin təkində biz does, qalan şəxsə də isə do köməkçi feilindən istifadə edəcəyik. Bu köməkçi feilləri, yəni do, does köməkçi feilləri sual cümləsində mütləq şəkildə cümlənin əvvəlinə, yəni mübtədanın önünə keçməlidir. Üçüncü şəxsin təkində does, qalan şəxsə də isə biz do köməkçi feilindən istifadə edirik. Üçüncü şəxsin təkində əvvəl də qeyd eləmişdik ki, feil sonluğunda s və yaxud da es şəkildisi qəbul edir. Lakin sual formasında əgər biz does köməkçi feilindən istifadə edəcəksə, feilin sonluğundakı s və yaxud da es sonluğu ixtisar olunmalıdır. Yəni, əvvəl də qeyd elədik ki, üçüncü şəxsin təkində sual formasında biz dazdan istifadə edəcəyik. Bu halda feilin sonundakı S və ES sonluqları artıq ixtisar olunmalıdır. Məsələn, nümunələrimizə baxırıq. I jump, mən hoppanıram. Do I jump, mən hoppanıram. Do köməkçi feili cümlənin əvvəlinə, yəni mübtədanın önünə keçmişdir. Və üçüncü şəxsin təkində she jumps. O hoppanır. Feilin sonunda üçüncü şəxsin təkində dediyi feil S şəkildisi qəbul edir. Sual formasında isə biz dazı mübtədanın önünə, yəni cümlənin əvvəlinə keçirdirik və bu halda sonluq S şəkildisi artıq ixtisar olunur. Olur, does she jump? O hoppanır. Bəs feili xəbərli cümlələrin inkarı necə düzəlir? Sual formasında do, does köməkçi feili cümlənin əvvəlinə keçirdisə, feili xəbərli cümlələrdə inkar formasında mübtəda ilə feilin arasında biz don't və yaxud da doesn't köməkçi feili istifadə eləməliyik. Eyni ilə üçüncü şəxsin təkində biz doesn't, qalan şəxslərdə isə don't köməkçi feilindən istifadə edəcəyik. Bu halda yenə üçüncü şəxsin təkində biz doesn't köməkçi feili istifadə elədiyimiz halda üçüncü şəxsin təkindəki feildəki s və yaxud da es sonluğu ixtisar olunmalıdır.
Nümunəmizə baxırıq. I jump. Mən hoppanıram. I don't jump. Mən hoppanmıram. Mübtada ilə feylin arasına biz don't küməkçi feylə əlavə eləmişdir. I jump. Mən hoppanıram. I don't jump. Mən hoppanmıram. Üçüncü şəxsin təkinə baxışı. Jumps. Feyl üçüncü şəxsin təkində s şəkildisi qəbul eləyib. Yenə də eyni ilə inkar formasında biz doesn't-dan istifadə elədiyimizdə feylin sonundakı s şəkildisi ixtisar olunmuşdur. She jumps. O hoppanır. She doesn't jump. O hoppanmır. İsmi xəbərli cümlələr olduğu kimi feyli xəbərli cümlələrin də qısa formalar, yəni qısa cavabları vardır. Burada da yenə qısa cavabları düzəltmək üçün təsdiqdə yes, inkarda isə no-dan istifadə olunacaqdır. Təsdiqdə yes-dən istifadə etdikdə yenə eyni qayda ilə yes, virgül, daha sonra mübtada və do köməkçi feylindən istifadə olunacaqdır. Yes, I do. Yes, you do. Yes, we do. Yes, they do. Üçüncü şəxsin təkində isə biz deyəcəyik yes, she, he və yaxud da it does. Deməli, I, you, we, they-də biz do-dan, üçüncü şəxsin təkində isə does-dan istifadə edəcəkdir. Burada bizim mübtədamız şəxs əvəzilərlə ifadə olunmuşdur. İsimlərlə isə ifadə olunduğu halda cəm isimlərlə biz do, tək isimlərlə isə biz does istifadə edəcəyik. İnkar formasında isə yenə cümləmiz no ilə başlayır, daha sonra virgül istifadə olunur. No, I don't mübtada və don't köməkçi feylindən istifadə olunmalıdır. No, I don't. No, you don't. No, we don't. No, they don't. Üçüncü şəxsin təkində isə no, she, he, it doesn't. Eyni ilə də burada bizim mübtadamızı şəxs əvəzliklərlə deyil, isimlərlə ifadə edəsi olsaq, yadımızda saxlayaq ki, cəm isimlərlə biz don't, tək isimlərlə isə doesn't istifadə edəcəyik. İndi isə indiki sadə zamanda istifadə olunan zaman zərfləri haqqında danışaq. İndiki sadə zaman formasında istifadə olunan zaman zərflərindən baxırıq burada. Usually adətən, often tez-tez, always həmişə, sometimes bəzən, seldom hərdən bir, occasionally bəzən, never heç vaxt. Bu zaman zərfləri ismi xəbərli cümlələrdə, yəni tubili cümlələrdə, tubinin formalarından sonra, feyli xəbərli cümlələrdə isə feildən əvvəl istifadə olunur. Baxırıq burada nümunəmizə. İsmi xəbərli cümlədir. I am never late for school. Baxırıq burada tubinin forması am-dir və never zaman zərfi tubinin formasından sonra istifadə olunmuşdur. Feyli xəbərli cümlənin nümunəsinə baxırıq. I don't often argue with my brother. Mən çox tez-tez qardaşımla mübahisə etmirəm. Burada baxırıq bizim zaman zərfimiz often-dır, əsas feylimiz isə argue-dür və often zaman zərfi əsas feildən əvvələ istifadə olunmuşdur. Don't isə burada köməkçi feildir. Bir daha qeyd edirəm, yuxarıda qeyd olunan zaman zərfi tubili cümlələrdə, yəni ismi xəbərli cümlələrdə tubinin formalarından sonra feili xəbərli cümlələrdə isə əsas feildən əvvəl istifadə olunmalıdır. Sometimes zaman zərfimiz isə yadımızda saxlayaq ki, həm tubinin formalarından sonra, həm feyli xəbərli cümlədə əsas feyildən əvvəl, həm cümlənin əvvəlində istifadə oluna bilər. Yəni, sometimes I am late for school həmçinin biz istifadə edə bilərik. Often zərfimiz isə very ilə istifadə olunduqda, yəni very often formasında işləndikdə cümlənin sonunda istifadə olunmalıdır. Baxırıq burada nümunəmizə. I often visit my grandma. Mən tez-tez nənəmə baş çəkirəm. Artıq biz often-ı very often formasında istifadə etsək, nümunəmizə baxırıq. I visit my grandma very often. Baxırıq very often cümlənin sonunda istifadə olunmuşdur. Bizim həmçinin indiki sadə zamanda every ilə düzələn zaman zərflərimiz də vardır. Baxırıq every day, hər gün, every week, hər həftə, every month, hər ay, every year, hər il, every morning, hər səhər, every Monday, hər birinci günləri. Baxırıq burada every day, hər gün, every week, hər həftə, every month, hər ay, every year, hər il, every morning, hər səhər, burada morning yerinə afternoon da verə bilərik, evening də verə bilərik, every Monday, hər birinci günü və yaxud da every Tuesday, every Wednesday, every Thursday, every Friday, every Saturday, every Sunday istifadə də edə bilərik. Every ilə düzələn zaman zərflərimiz isə yadımızda saxlayaq ki, cümlənin həm əvvəlində, həm sonunda istifadə oluna bilər. Baxırıq burada nümunəmizə.
I go to school every day. Mən hər gün məktəbə gedirəm. Every day I go to school. Hər gün mən məktəbə gedirəm. Baxırıq, every day zaman zərfi burada cümlənin sonunda. İkinci cümləmizdə isə cümlənin əvvəlində istifadə olunmuşdur. İndiki sadə zamanda həmçinin biz times, yəni dəfə sözündən də istifadə edə bilərik. Baxırıq, burada once, bir dəfə. Twice, iki dəfə, three times, üç dəfə, four times, dörd dəfə. Once, twice sözlərinin tərcüməsində dəfə sözü istifadə olunduğu üçün biz once, yəni bir dəfə, twice, iki dəfə sözündə artıq time sözünü istifadə etmirik. Və time sözünü indiki sadə zamanda necə istifadə edirik? Baxırıq burada, məsəl üçün, əgər mən gündə bir dəfə demək istəyirəmsə, once a day. Once a week, həftədə bir dəfə, once a month, ayda bir dəfə, once a year, ildə bir dəfə. Burada yadımızda saxlayaq ki, əgər biz gündə bir dəfə, həftədə bir dəfə, ayda bir dəfə və yaxud da ildə bir dəfə demək istəyirsə, mütləq şəkildə a artiklindən istifadə olunacaqdır. Yəni, a day, gündə deməkdir. A week, həftədə deməkdir. A month, ayda. A year, ildə deməkdir. Və burada time sözlərinə, yəni bir daha qeyd edirəm, once-dan, twice-dan başqa, digərlərini, yəni 3, 4, 5, 6 və ilaxır, biz burada mütləq şəkildə time sözündən istifadə edəcəyik. Yəni gündə, həftədə, ayda, ildə sözündə istifadə eləmək üçün mütləq şəkildə gün, həftə, ay, il sözünün əvvəlində a artiklindən istifadə edəcəyik. Burada baxırıq birinci yəni ifadədə once a day, gündə bir dəfə. Burada once sözünü ikinci nümunəyə baxıb twice-dan əvəz eləmişik. Twice a day, gündə iki dəfə. Twice a week, həftədə iki dəfə. Twice a month, ayda iki dəfə. Twice a year, ildə iki dəfə. Bir daha qeyd edirəm, once burada əvəz edir twice-dan. Daha sonra biz onu times-dan digərlərlə də ifadə edə bilərik. Three times, four times, five times, etc. Və növbəti nümunə baxırıq. Burada da biz yenə once-ı three times ilə əvəz eləmişik. Gündə 3 dəfə three times a day. Həftədə 3 dəfə three times a week. Ayda 3 dəfə three times a month. İldə 3 dəfə three times a year. Bir daha qeyd edirəm. Gündə a day. Həftədə a week. Ayda a month. İldə isə a year deməkdir. Mütləq şəkildə biz burada a artiklına fikir verməliyik. A artikli mütləq şəkildə istifadə olunmalıdır. Bəs bu zaman bildirən ifadələr harada istifadə olunur? Bu zaman bildirən ifadələr cümlənin sonunda istifadə olunur. Baxırıq burada nümunəmizə. I brush my teeth three times a day. Mən gündə 3 dəfə dişlərimi fırçalayıram. I go to the gym once a week. Mən həftədə bir dəfə idmanla məşğul olam və yaxud da gimnaziyaya gedirəm. Bugünlük dərsimiz bu qədər. Ümidvaram dərslərimizdən yararlana bilirsiniz. Kanalıma baxın, like edin və abunə olmağı unutmayın.